Allahla aranda münasibət olmalıdır. Gözəl münasibət, yaxşı münasibət. Hər şeyi Allah üçün eləməlisən. İnsanlara fikir verməməlisən. Hətta sənə düşmənçilik eləsələr belə fikir verməməlisən. Allaha buraxmalısan. Çünki gizlini bilir. Sənə edilən zülmü bilir. Ucatmaq da onun əlindədir, alçatmaq da onun əlindədir. Necə ki Allah Azza və Cəllə Quran-ı Kərimdə buyurmur. Necə ki Allah buyurur: "Tuizzu men təşə və tuzillu men təşə." İstədiyini izzətli edən odur, istədiyini alçaldan odur. İzzət də onun əlindədir, əziz qardaşım. İzzət onun əlindədir. İzzətli olmaq istəyirsən, o səni izzətli edəcək. Yəni hörmətli edəcək də. Sən məsələn məscid cəmaatının içində istəyirsən ki, hörmətli olasan, hamı sənə hörmət eləsin, hamı səni saysın və s. və s. Kuruqun olsun, filan kəslə görüşdüm, filan kəslə belə tanınır məsələn, güclü adamdır və s. İdmançı adamdır, yəni pullu adamdır. Onunla gedib görüşsən ki, səni kənardan görsünlər ki, a bu bundandır ki, izzəti onda axtarırsan, bədbəxt. Düz demirəm, yəni görüşmək lazımdır, qardaşdır. Prosta sən əgər niyyətin belədirsə, vallahi vara, vay sənin halına.